بسم الله الرحمن الرحيم وبه نستعين انه خير ناصر ومؤين وصلى الله على سيدنا ونبينا وآله الطاهرين ولعنة الله على اجمعين Nə Allah iləlikə və ümitdən Rəhmətə ona istəyin. Söhbətimiz elm barəsində idi. Dedi ki, həzrət buyurdu, Allah yanında olan elm 4 dənə elimdi. Biri Allahı tanımaqdır, biri özünü tanımaqdır və biri budur ki, e, səndən nə istəyiblər? və dördüncüsü də iki əsaslarından da birə, yəni dördü də əsaslıdır. Demə olar ki, əsridir. Buların hansını bilmək vacibdir. Buna və rabeən tərəfə mayı xırzı kəmin deyilik. Dördüncü elmdə budur ki, görə biləhsən elmin ola, savadın ola ki, səni dinindən nə çıxartacaq. Hansı işləri görsün dinindən çıxarsan, hansı işləri görsün. Dinindən nə edərsən, sabit qalasan. İnsanın Həyat dinlə bağlıdır. İnsanın dünyaya gəlməsi dininə görədir. Allah Taala insanı göndərməkdə məqsədi onu kamilliyət çatdırmaqdır. İnsanı da həqiqi kamala çatdıran onun dinidir. Er-Rəhman Al-Qur'an xalqa l-insan. Allah Qur'an çərçivəsində Er-Rəhman surəsində deyir ki, Allah Taala insanı Qur'anı öyrədi, insanı yaradı. Qur'anı öyrədib insanı yaradıb, məqsəd budur. Şahı insanı yaratmamış, Qur'anı necə öyrədib? O Qur'anı öyrədib deməkdən əvvəl nəticəni deyib, belə bir hədəf idi. Yəni məqsəd budur ki, insanın yaranmağından məqsəd Qur'anın öyrənilməsidir, yəni dindar olmasıdır. Bu baxımdan Allah Qur'anın öyrənməyin qabağa salıb insanın xilqətindən insanın yaranmasından. Hədəf insanın yaranmasından Onun dindar olması və dinin hökmünə əməl etməyidir. Ona görə də Allahın və peyğəmbərin məsumlarının nəzərində insan elmlərindən 4 dənə vacib olan elimləndə biri onun dində qalmağı və dindən çıxmağının səbəblərini bilməkdir. Onlara alim olmaqdır. Onu dinində nə saxlayacaq və onu dinindən nə çıxartacaq? Şəhmi ibn Hadlan deyir, İmam Sadiq əleyhissalamdan soruşdum ki, ən ilim iman iləzi, layə səun nasul cəhlə. Və imandan soruşdum ki, insanların orada siəsi yoxdur, yəni icazəsi yoxdur, üzrü yoxdur, hamı o imanda olmalıdır. Başqa bir variant yoxdur, orada olmamaq mümkündür. Soruşdum ondan, Həzrət buyurdu ki, fəqalə şəhadətu əllah iləha illəllahdan Allahın varlığını və təklifinə şahadat verəsən və imanın olmalıdı. Başa düşməlisən ki, Allahdan başqa məbud yoxdur. Allahdan başqa tərəstiş olunan, ibadat olunanların hamısı batildir, müvəqqətidir və qüdrətsizdir, elimsizdir, sonu yoxdur. Bunu bilməlisən. Və anə Muhammədən Rəsulullah sallallahu alayhi və, və səlləm və biləsən ki, Allahın son elçisi, Allahın peyğəmbərlərin xətmi və onun səcdi Hzrətə Rəsulullahdır. Bunu da bilməyin vacibdir. Bunu da bilməsən dinində sabit ola bilməzsən və dində ola bilməzsən. Ümumiyyətlə dinə gələ bilməzsən. Bəs Allaha şahadat vermiş və peyğəmbərə şahadat vermiş. İstərsən dində qalasan, ikisi də bağlıdır. Və istərsən dinə daxil olasan, bunlara iqrar etməklə, bunları tanımaqla dinə gələ bilərsən və iqrarı bəmadca əminindir Allah və Allah tərəfindən gətirilənə gərək iqrar edirsiniz. Qur'anı təsdiq edirsiniz. Çünki insanın həyat proqramı, insanın gözəl təsviri, insanın gözəl ağıbəti o Qur'anın hökmlərinə əməl etməkdir. Orda Allah Taala insanın bütün şər'i məsələlərini, fiqhi məsələlərini, əxlaqi məsələlərini, elmi məsələlərini hamısını gətirib orada cəmləyib. Qur'an bizim qarşımızdadır, Qur'an bizim əlimizdədir. Qur'an e, gündə bizim yanımızdadır. Bu baxımdan bizə sadə görünür. Amma və biz Qur'anı yaxşı tanımırıq, ona sadə baxırıq. Və əlla Qur'an Allahın kəlamıdır, Allahın təzahurudur və biz e, o baxımdan Qur'ana baxsaq bizə çox böyük görünür və ona da əməl edirik. Və iqaməssalat namaz bizim dinimizin sütunudur. Namaz bizi təkəbbürdən qoruyur, namaz bizi çirkinlikdən uzaq alır. İnsanın ən böyük əxlaqi xəstəliklərindən biri təkəbbürdür. Xanımzə Ərəsəlamuallayə buyurur ki, Allah namazı vacib eləyib, təkəbbürdən çəkinməkdən ötürür. İmanı vacib eləyib, şirkdən təmizdənməkdən ötürür. Namazı da vacib eləyib, təkəbbürdən təmizdənməkdən ötürür təkəbbür özü də bir növ şirk fir fir idi. Firavunu firavun eliyən, məluun eliyən onun təkəbbürü idi gətirdiyi, çıxartdığı onun allahlıq iddiasına. Namazınız, yənimizin sütunudur, namazınız gözəldir və namazınız bizim hələ hər bir şeydən əlavə Allaha pərəstiş və Allaha ibadəti, taatın təsdigidir və hər bir şəxsin özünü də şəxsin ən böyük əlavə xəstəliyi və, xəstəli və mikroplu olan təşəbbür mikrofondan xəstəliyindən ölür, paçlandırır və itaiz zəkat bizi dinimizdə saxlayan və dinimizə gətirən zəkat verməkdir. Allahın bəndələrinin haqqını ora çatdırmaqdır. Allahın bəndələrinin haqqını əda etməkdir. Hədisdir, əgər bütün insanlar zəkatlarını versəydilər, insan yer üzündə ac olmazdı. İnsanların zəkatlarını əda edəməməsi dünyada fəqrliyinin üzə çıxmasına səbəb olur. Fəqrliyi yer üzündə yayır, insanları ac qoyur, evsiz qoyur, şəraitsiz qoyur, soyuqda qoyur, istidə qoyur. Onu siz vermirsiniz. Və itə zəkat zəcat vermək bu bir baxımdan numuvun fil anvaldirsə söz malı çoxala, dövləti çoxala, özə yaxşı yolla çoxala, təyyib paç yolla çoxala, onda da zəkat verin. Heç kimə ihtiyac olmayan etçimə xahiş eləmədən etçimə yalvaran, etçimin qarşısında kiçilmədən istə söz əmvallı səxala onun da e, əlaci zəkat verməy idi. Həzrət buyurur sizi zəkat bu formada dində saxlayacaq və Həccül Həccül Beyt və Allahın evinin ziyarətidir. Həds böyük bir dana təcəmmüdü, böyük bir konfransdır, böyük bir iclasdır. Üz onun fəlsəfəsinin ancaq Əla bizə həcid edildərdə, bizə həcid desinlərdə e, xülasə eləmişik və əlla elə onun e, böyük fəlsəfəsi var. Allah onu müsəlmanların və ümumi şəkildə insanların hamısının bir-birinə bağlanmasının səbəbin, vəhdətin birliyinin səbəbin o həciddə qoyubdur. Və sol mü Ramadan, çünki Ramadan on orucu da bizi dində saxlayan və bizi dinə gətirən Vəli vilayət ürəna həzrət buyurdu ki, və bizim vilayətimizdir. Sizi dinə gətirən və sizi dində saxlayan və ləbəraətun min əd və və bizim düşmənlərimizdən bəraət eləməlid. Bizim düşmənlərinizdən təbriə eləmək idi. Bizim düşmənlərimizdən uzaq olmaqdır. Allahın düşmənlərindən uzaq olmaqdır. Sizi dində saxlayan və sizi dinə gətirən və təkunə məsadəgün və nəhayətdə də sadiglərla yaxşı adamlarla oturub durmaqdır, yaxşı adamları təsdiq etməkdir, yaxşı adamlara tabe olmaqdır, yaxşı adamların köməyini görməli idi. Va onlardan hami himayət etməli idi. Din Allahın dostundan himayət edəsən, haqqdan himayət edəsən, din odur. De, din odur. Din odur çünki sən elə namaz qılasan, gələsən batilin yanında olasan, oruç tutasan batil dediyin deyəsən, ondan sonra həccə gedəsən nəfozu dialandan sonra gedəsən batillərə kömək eləməyə də istifadə edəysən din bu deyil. Din bu əməllərdən doğruan məsələləri yerinə yetirməkdir. Ondan sonra məsələn fərz edək sadəqə vermək e, dindəndir, amma onun tam şəkildə dinlə olmağın ə e, isbat eləmədən ötürü saxlamaqdan ötürü o sədaqəni minnətsiz verməkdir. Sədaqəni gizdin verməkdir, sədaqəni elan edəmaməkdir. Sədaqə verdiyin adamı rüsfayə eləməməkdir. Sədaqə onda sədaqəli cin tapır və onda e, din hesab olunur və onda adamı 70 bəla adam qoruyur. Bəli. E, və təkun məəssadəqə düzlərlənməq, batillərdən uzaq olmaq e, bunlar nədir? hamsə dindəndir. Məsələn hadisdə varımızdır. İnna əhfəsləddin əl-hubbə fillah və əl-buğzu fillah. Dinin ən fəzilətli məqamı, ən fəzilətli din, ən fəzilətli dindar Allaha görə sevmək, Allaha görə düşmən tutmaqdır. Budur. Allah həzrəti Musa dedi ki, nə gətirməsən dedin namazdır, dinin sütunudur. Oruz dedi, cəhənnəmdən qoruyursan. Sadəqə səni. səni 70 bəladan həfs edir və sonra nə de istəyirsən dedi həlvalay təlib və o da aytdı mənə görə dostluq mənə görə düşmənçilik eləmisənmi namaz qıl Allaha görə dostluq düşmənçilik eləmə oruç tut Allaha görə dostluq düşmənçilik eləmə həccə ged Allah hesabda deyir ondan sonra zəkat ver nə bilim Allahın dostu ilə düşməninin fikri əməli vəziyyəti sənsün fərqləməsən kim nəyinir nə fikirləşir nə, fikir nə danışırsan deyəli amindir bular həzm Allah təala həzrətimə Musa buyurdu ki bular dindir. Yəni bütün sahələrdə, bütün zəminələrdə dostluğun və düşmənçiliyin mənan üçün olsun. Danışanda da, əməli edəndə də və bütün hallarda. Onda olacaksan dindar və onda o sənin əməlin olacaq mənə xatir. Və adyanun nas mənləm tufsudu şehvatu dinə istəyirsən dində qalasan Hazrat buyurur ki, ə, ən dindar insan o alandır ki, şəhvəti onun dinin fasid eləməsin, çirramasın. Yəni şəhvətlərinə, heyvani təmayyülatlarını cilovlayan, məhar eləyən adamlar ən dindar nədir? Adamlardır. Və la dinəli mən danəvi vilayəti İmamın cahidilləsəminəlla. Hazrat buyurur ki, ə, Allahdan olmayan zahir bir qabaqcılın zahir bir imamın fasiq bir imamın e, qabaqcılın e, vilayətini qəbul eləməyəlik həzrət buyurur ki din deyil la dinə o din deyil onu sən hesab eləyirsən şey o dindir o din Allahın düşməninin dinini qəbul eləməkdir şeytanın dininin qəbul eləməkdir başqa bir yerdə buyurur ki əfzalud dinukum alvərə sizin dininizin ən fəzilətli mərhələsi larad, yəni siz cəray vərə maqamına gəlib çatasınız. Təqva maqamından da üstün. Təqva maqamında olanda insan eee bütün haramları tərk edir, vacibatı əmələ gətirir. Vərə Məqamın çatanda insan Əl-Ələs-salamdan -əl soruşurlar ki, məlvərə o həzrət vurdu, cəttə cənubu münküllü şübhətd. Bütün şübhəli şeylərdən çəkinməyə vərə deyirlər. Hə, şübhələndin bu halal da haram da yemirsən. Şübhələndin bu sözü danışmaq olar, olmaz, danışmırsan. Şübhələndin bu əməli əmələ gətirmək olar, olmaz, əmələ gətirmirsən. Yəni bütün şübhəli şeylərdən çəkinmək. Hə, bu sözün dininizi saxlayacaq. Afətü'd-dînə alhasəd və ləzbu və fəxr. İstərsiz dindarlığınız məhv olub getməsin. Onda paxıllıqdan uzaq olun, ucubdan uzaq olun, fəxarətdən uzaq olun. Nəyə iftixar edirsiniz? Nəyə öyrünürsüz? Hansı insan o, necə deyirlər, nə, nə nə və harasına baxır insan fəxr edir ki, əvvəli də murdar, suid, nütfə idi, axırıda blişdə zifədi. Hal-hazırda da özü qarnında nəcis gəzdirir. Üfunətli bir şey daşıyır özü ilə. Burada fəxr eləməli bir şey varmı ki? Əgər istəyirsən, sənin ki baxışın maddi baxışdır. <coughs> Maddiyyəti sevirsən, maddiyyətə bağlısan, hər şeyin gözəlliyini maddiyyətdə görsən, onda öz maddiyyətdə baxçı görsən nə sən. Əvvəlin ucra, axırın ucra hal-hazırda da belə bir formadadır. Bəs Belərdin bilsən dində qalacaqsan, bilməsən dindən çıxatsan, o 4 dənə elimlən biri də bu idi ki, insan nədir, onu dinində saxlayanların və onu dindən çıxarılanların hamısının nəsin, bilsin Allah Taala bizi dinimizdə sabit qadam eləsin. Assalamu alaykum və rahmetullah və, və bərəkətuh.